Türkiyənin məşhur Habertürk telekanalı Azərbaycan ordusunun Şuşaya daxil olması barədə məlumat paylaşıb. Xəbərdə qeyd olunur ki, milli ordumuz müstəqillik günündə Azərbaycan üçün tarixi əhəmiyyət kəsb edən şəhəri erməni işğalçılarından azad etmək üçün əməliyyatlara başlayıb. Qeyd edək ki, artıq bugün səhər saatlarından etibarən müxtəlif mənbələr Azərbaycan ordusunun Şuşa şəhəri uğrunda döyüşlər apardığını deyib. Dünən bağlanmış humanitar ateşkəsə məhəl qoymayan ermənilərə milli ordu layiqli cavab verməkdədir. Bir neçə saat bundan öncə Xudafərin körpüsü və ətrafı tam olaraq qəhrəman əsgərlərimizin nəzarəti altına keçib. Baş verənlər onu göstərir ki, Şuşanın azad olunacağı günə çox yaxınıq.